Mən sizi Oğuz anaları və bütün Oğuzlular adından ad günü münasibətilə təbrik edirəm. Allah sizə can sağlığı versin. Allah Azərbaycan xalqını qorusun. Bu şəhid ailələrin qayğısına qaldığı üçün, onların həmişə ətrafında ailəsi ilə birlikdə olduğuna görə minnətdarıq. Quluzadə Orxan Elxanoğlu'nun anasıyam. Cənab Prezident, oğlumun adını burada görmək mənə böyük şərəf verdi. Bu muzeyin təşkilinə görə, uşaqlarımıza verilən şəraitə görə, hamısına görə sizə təşəkkür edirəm və sizin ad gününüzü səmimi qəlbdən təbrik edirəm. Çox şükür ki, dövlətimiz sizin əlinizdədir, əmin əllərdədir. Səmimi qəlbdən təbrik edirəm Azərbaycanımızın gözəl, şəxsiyyətli prezidentimizi. 2016-cı il hərbi hissələrin birində Cənab Prezidentimizlə mənim oğlum əl görüşüblər və orada o arzu eləmişdi ki, gün o gün olsun ki, mən prezidentimi qələbə qazanan bir zabit kimi təbrik edeyim. Amma çox təəssüf olsun ki, bu görüş ona qismət olmadı. Mən bugün bir ana kimi onun adından prezidentimizin əlini sıxıram, onu təbrik edirəm. Mən Mingəçevir şəhid anaları adından gəlmişəm bura. Biz şəhid ailələri həmişə Mehriban xanımın, prezidentimizin diqqət və qayğısını həmişə üzərimizdə hiss eləmişik. Yoldaş prezident, nətər bizim evlatlarımız sizin ətrafınızda bir yumruq kimi birləşdi, onu bilin ki, onların, o qəhrəman evlatların, qəhrəman anaları da sizi heç vaxt tək olmaz. Həmişə sizin yanınızda olacaq. Спасибо вам большое за то, что в ваших руках цветет наш родной Карабах, цветет наш Azərbaycan. Sizə can sağlığı, uzun ömür arzulayıram. Qoy həmişə ölkəmiz firavan, mehriban olsun. Sizin rəhbərliyiniz sayəsində qazanılan qələbənin zəfərinin muzeyindəyik. Sizə öz dərin minnətdarlığımı bildirirəm. Bu zəfərə görə, bu təntəniyə görə, bu əzəmətə görə. Bizim belə qəhrəman oğlanlarımız var. O oğlanlarımızın da başında həmin bizim əhatəmizdə bizə daimi qayğı göstərən İlham Əliyevimiz var. Bizim prezidentimiz bizim başımızın tacıdır. Bizim prezidentimiz bizim başımızdan heç bir dəqiqə və əskik olmasın. Siz hər zaman yaşayın ki, Azərbaycanımıza zəfər sənəməsini hər zaman yaşadasınız. Mənim ikinci övladım ağır qan xərçənginə tutuldu. İlk öncə Naxçıvan xalqının dəstəyi ilə Türkiyəyə müalicəyə yola salındı. Sonra Heydər Əliyev fondunun dəstəyi ilə bugünkü gündə mənim oğlum sizin kimi oğulların sayəsində yaşayır. Mən bugün sizə öz ailəm adından sizə təşəkkür edirəm. Allah sizi var eləsin, Allah sizi qorusun. Yoldaş İlham Əliyev, sizi təbrik edirəm. Sizə can sağlığı arzulayıram. Daima bizim yanımızda olasınız. Həmişə qürurla addımlayasınız.